İsveçrənin paytaxtı Berin şəhərində Bakının Expo 2025 Ümumdünya sərgisinə namizədliyi ilə bağlı təqdimat keçirilib. Ətraflı xüsusi müxbirimiz Neymət Əkbərlinin video materialında. Azərbaycanın inkişafı, paytaxtın müasir infrastrukturu, ölkənin füsunkar təbiəti və qədim tarixi, insanların qonaqpərvərliyi sayəsində Bakı Expo 2025 üçün namizədlik yarışında güclü mövqeyi sahib olacaq. Bu fikirlər İsveçrənin Berlin şəhərində 2025-ci ildə Expo Ümumdünya sərgisinə Bakının ev sahibi kimi namizədliyin irəli sürülməsi ilə əlaqədar keçirilən təqdimat mərasimində səsləndirilib. İsveçrə MDB Birgə Ticarət Palatasının icraçı direktoru Dorit Sallis Azərbaycanın böyük resurslara malik gözəl ölkə olduğunu vurgulayıb. Onun sözlərinə görə Azərbaycan iqtisadiyyatının şaxələndirilməsi və yerli məhsulların dünya bazarına çıxarılmasında böyük potensial mövcuddur. Azərbaycanı özümə yaxın ölkə hesab edirəm. Dəfələrlə ölkənizdə olmuşam. Azərbaycan müasir innovasiyalar və informasiya texnologiyalarının inkişafına ciddi maraq göstərir. Hesab edirəm ki, peşəkar insanlar sayəsində Azərbaycan güclü dövlət çevrilib. Ölkənin inkişafı, Bakıdakı infrastruktur, füsunkar təbiət və qədim tarix, insanların qonaqpərvərliyi Azərbaycan və Bakını Expo 2025 üçün namizədlik yarışında güclü mövqeyə çıxaracaq. İsveçrənin mərkəzi və yerli qurumlarının rəhbər şəxsləri, işgüzar dairələri, ictimaiyyətin nümayəndələri və bu ölkədə akreditə olunan diplomatik korpus təmsilçilərinin də iştirak etdiyi mərasimdə Azərbaycanın İsveçrədəki səfiri xanım İbrahimova ölkəmizin müstəqillik dövründə keçdiyi inkişaf yolundan son illərdə əldə etdiyi nailiyyətlərdən danışıb. Bildirib ki, Prezident İlham Əliyevin rəhbərliyi ilə həyata keçirilən köklü islahatlar strateji yol xəritələrinin reallaşdırılması vasitəsilə iqtisadiyyatın şaxələndirilməsinə nail olunub. Ölkəmizin beynəlxalq aləmdə artan nüfusundan Bakıda keçirilən çoxsaylı mühüm beynəlxalq tədbirlərdən də söhbət açılıb. Diplomat Azərbaycanın birinci vitse-prezidenti Heydər Əliyev Fondunun prezidenti Mehriban Əliyevanın himayəsi ilə ölkəmizin çoxsaylı humanitar layihə və tədbirlərin də ev sahibinə çevrildiyini diqqətə çatdırıb. Əsası 2008-ci ildə qoyulan mədəniyyətlərarası dialoq üzrə Bakı prosesi ilə Azərbaycanın dünyada mədəniyyətlər və dinlərarası dialoqa mühüm töhfə verdiyi bildirilib. Mən keçən il Azərbaycan hökumətinin dəvəti ilə Bakıda olarkən bu şəhərdə Azərbaycanın çox açıq bir cəmiyyət, açıq bir dünya ilə qarşılaşdım. Arzu edirəm ki, dünyanın hər yeri bu cür olsun. Azərbaycan Expo 2025 sərgisinə ev sahibliyi üçün ən uyğun məkandır. Ümid edirəm ki, Bakı seçim mərhələsində qalib gələcək. Azərbaycanın şansları yüksəkdir. Ölkənizin İsveçrədəki səfirliyində ilə ötən il Azərbaycanda oldum. Səfərdən zəngin təəssüratla ayrıldım. Qısa müddətdə yalnız Bakıda olsaq da gördüklərimizdən məmnun qaldıq. Tədbir çərçivəsində Expo 2025 sərgisinə ev sahibliyi etməyə namizəd olan Bakı şəhəri haqqında videoçarx nümayiş etdirildi. Qonaqlar Azərbaycanın tanınmış pianoçusu Adilə Əliyevanın ifasında Azərbaycan və Qərb bəstəkarlarının əsərlərini dinlədilər. Əkbərli Tural Orucov, Azərbaycan televiziyası, İsveçrə, Berlin.